Hər kəsə salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. İstilərin düşməyi səbəbilə qoyunların qırxımı başlamışdır. Biz də bugündən qoyunları qırxmağa başlamışıq. Damdakı işi yekunlaşdırıb gedirəm səhər yeməyi hazırlamağa. Çörəyin üzərinə süzmə əlavə olaraq da çörək otu səpəndə çox dadlı alınır. Çörəyimizi yeyib qurtardıqdan sonra keçirəm başqa işlərimi görməyə. Qışda istifadə etmək üçün tənək yarpaqlarını yığmağa gəldim. Bu cür dəstələyib balonlara yığıram. Kəsmikli desertin hazırlanması üçün ilk olaraq kəsmik hazırlayırıq. Sütün içərisinə bir kasa qatıq, yarım limon sıxıb ocağa qoyuruq. Bu vəziyyətə gələnə kimi bişiririk. Soyuduqdan sonra süzürük və kəsmiyimiz hazırdır. Kəsmik, pesoq, nişasta, qatıq əlavə edib mikserlə qarışdırıram. Siz tez olması üçün blenderla qarışdırsanız daha yaxşı olar. Xəmirin hazırlanması üçün unla yağdan umaç hazırlayırıq. Üzərinə yarım stəkan şəkər tozu, bir yumurta, yarım stəkan qatıq, yarım çay qaşığı qabartma tozu, yarım çay qaşığı duz, bir paçka vanil əlavə edib xəmiri yumşaq hala gələnə kimi yoğururuq. Xəmirin bir hissəsini ayırıb soyuducuya qoyuruq. Bu formada qəlibə yayırıq. Nişastaya hazırladığımız qarışımı əlavə edirik. Mən tez olsun deyə kənarda saxladığım xəmiri ərişdə kəsənlə doğradım. Siz istəsəniz süzgəcdən keçirdib üzərinə tökə bilərsiniz. Artıq hazırdır. Soyduqdan sonra servis edə bilərsiniz. Çox gözəl və çox ləzzətli alındı. Yay videolarımın əksəriyyətində dovğa bişirdiyimi görəcəksiniz. Dovğanı hazırlayıb balonlara əlavə edib soyuducuda saxlayıram. Yay aylarında sərin dovğa yeməyin ayrı ləzzəti olur. Yoldaşım vişnələri yığmışdı. Bir hissəsini kompot hazırlamaq üçün götürdüm. Artıq olanları da satdıq. İstədim bugün də birincik hazırlayım, onun üçün xəmirini hazırladım. Hər kəsin bildiyi içliyi hazırlayıb bu cür bükmüşəm. Artıq birinciklərimiz hazırdır. Yağını çəksin deyə salfetlərin üzərinə düzmüşəm. Kəndin işi heç vaxt qurtaran deyil, keçirik dirliyi sulamağa. Allah heç kimin çəkdiyi əziyyəti yerdə qoymasın. İnşallah bol-bol məhsullar götürərik. Yorğun bir gündən sonra keçirəm ən tez hazırlaya biləcəyim göy qorumasını hazırlamağa. Əvvəlcədən buzluqda saxladığım göyərtiləri bişirib üzərinə yumurta əlavə edirəm. Beləliklə axşam yeməyim tez bir zamanda hazır olur.